Sivilizasiyanın ilk dövrlərində insana elementar bilik və bacarıqlar kifayət edirdisə, informasiyanın tədricən çoxalması nəticəsində insan şəxsi biliklərinin artmasına daha çox ehtiyac hiss edir. Odur ki, həyatımızı kompyutersiz təsəvvür etmək qeyri-mümkündür. Müasir dövrdə informasiya-kommunikasiya texnologiyalarının inkişafı ölkənin intellektual və elmi potensialının vacib göstəricilərindən biri olduğundan, Naxçıvan Muxtar Respublikası Təlim Tədris və İnternet Mərkəzində yeniyetmə və gənclərin kompüter biliklərinin lazimi səviyyədə mənimsənilməsi daim diqqət mərkəzindədir. Bildiyimiz kimi, informatika elmi, informasiyanın qəbulu, emalı və bunların insan fəaliyyətinin müxtəlif sahələrinə tətbiqi ilə məşğul olan bir elmdir. Universal qurğu olan kompüter vasitəsi ilə mərkəzin kurslarında iştirak edən dinləyicilər informasiya və kommunikasiya texnologiyalarını dərindən mənimsəmiş olurlar. Naxçıvan Muxtar Respublikası İnternet və Yeni Texnologiyaların Tədrisi Mərkəzində təşkil olunan kurslarda dinləyicilərə kompüterin daxili və xarici qurğuları, modemlər, onların iş prinsipləri, kompüterdən proqram təminatı, əməliyyat sistemləri, antiviruslar haqqında slaytlar vasitəsilə ətraflı məlumat verməklə Microsoft, həmçinin qrafik dizayn proqramlarda günün tələblərinə uyğun tədris olunur. Mərkəzdə həmçinin ingilis dili və ingilis kids yönümlü kurslar da peşəkar müəllimlər tərəfindən keçirilir. Kurslar fərdi və qrup şəklində tədris olunur. Kursların sonunda 50 sual ibarət elektron test variantı ilə imtahanlar verilir. İmtahanlarda 35 və daha yuxarı suala düzgün cavab verən iştirakçılar şəhadətnamə ilə təmin edilir. Qeyd edək ki, ötən il ərzində 371 nəfər imtahanlarda uğurlu nəticə əldə edərək müvafiq hüquqi sənədlə təmin edilmişdir. Keçirilən dərslərdə əsas məqsəd mərkəzə gələn yeniyetmə və gənclərin kompüter biliklərini daha da artırmaqdan ibarətdir. Müasir kompüter avadanlıqları ilə təmin olunan mərkəzdə yeni kompüter proqramları kurslarının açılması gənclərin kompüter biliklərinin daha da genişləndirilməsinə müsbət təsir göstərir. Mərkəzin həmçinin Şərur və Cufa rayon filiallarında da ingilis dili və kompüter kursları peşəkar müəllimlər tərəfindən günün tələblərinə uyğun tədris olunur. 2021-ci il ərzində 50 qrup olmaqla ümumilikdə 128 nəfər dinləyici iştirak etmişdir. Məlumat üçün bildirilir ki, kompüter kursları ilə maraqlanmaq istəyən şəxslər Naxçıvan Muxtar Respublikası İnternet və Yeni Texnologiyanın Tədrisi Mərkəzinə və yaxud Nax İnternet saytı vasitəsilə və ya 116 qaynar xətt nömrəsi vasitəsilə əlaqə saxlamaqla məlumat əldə edə bilərlər. Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyanın Nazirliyi tərəfindən hər zaman kadr hazırlığı da diqqətdə saxlanılır. Nazirliyin aparatının İnternet və Yeni Texnologiyanın Tədrisi Mərkəzinin Şəhər rayon rabitə idarələrinin əməkdaşları aidiyyəti üzrə kurslara cəlb olunurlar. Hazırda isə Nazirliyin aparatında və tabeli qurumlarında çalışan mühasiblərin zəruri biliklərinin artırılması üçün təşkil olunan kurslar davam edir. Həmçinin əməkdaşlar zəruri əyani vəsaitlə kitablarda təmin edilmişlər. Təhsilin ümumbəşəri dəyərləri ilə təkmilləşdirildiyi dövrdə gənclər elm və təhsilin həyat üçün vacibliyini dərindən dərk edərək, kompüter texnologiyasının incəliklərinə dərindən yiyələnmək üçün daha çox səy göstərirlər. Mərkəzdə dinləyicilərin kurslar ərzində təhsil almaları, hərtərəfli biliklərə mükəmməl yiyələnmələri üçün də lazımi şərait yaradılıb. Mən Mehdiyeva Rübabə. Bugünkü gündə hər bir gəncin kompüter biliklərinə yiyələnməsi vacibdir. Əsrimiz elmi texnika əsridir. Mən artıq neçə aydır ki, kompüter kursuna gəlirəm. Peşəkar müəllimlər tərəfindən bizə kompüter bilikləri aşılanır, bir neçə proqramlar öyrədilir. Kursumuzda maddi texniki baza baxımından da hər tərəfli gözəl şərait mövcuddur. Biz kursu bitirdikdən sonra imtahan verəcəyik və imtahanı müvəffəqiyyətlə verdikdən sonra biz şəhadətnamə alacaq ki, bu da gələcək karyeramızda öyrəndiklərimizi tətbiq etmək üçün əla fürsətdir. Mən İbrahimova Aytaç. Artıq 3 aydır ki, kompüter kursuna gəlirəm. Dərslər yüksək keyfiyyətdə və təcrübəli müəllimlər tərəfindən keçirilir. Mən əminəm ki, kursu uğurla başa vurub şəhadətnamə alacağam. Bunun da mənə gələcəkdəki iş həyatımda hər hansı bir işlə təmin olunduğumda çox köməkliyi edəcək. Təhsil insan kapitalının formalaşmasına etibarlı zəmin yaradan ən mühüm vasitədir. Mərkəzdə dinamik təlim metodu olan kompüter vasitəsi ilə dinləyicilər lazımi biliklərə dərindən yiyələnərək, eyni zamanda kompüter texnologiyasının sirlərinə də bələd olurlar. İqtisadiyyatımızın bütün sahələri üzrə sürətli inkişaf, ölkələr arasında iqtisadi sahədə rəqabət, daim yeniləşməkdə olan texnologiyalar həyatımızın bütün sahələrinə nüfuz edir. Yaradılan əlverişli şərait, göstərilən dövlət qayğısı nəticəsində mərkəzdə zamanın tələbinə uyğun olaraq hərtərəfli biliyə, geniş dünya görüşə malik gənclərin, gələcəyin kadrlarının yetişdirilməsinə lazımi diqqət göstərilir.